Salamu alaykum dostlar, hər vaxtınız xeyir olsun. Uzun bir aradan sonra yeni bir videonla qarşınızdayam. Deməli, yeni bir proqram göstərmək istəyirəm sizə. Yeni deyəndə bu proqramın videosunu mən çəkmişəm. Bu ikinci videoda artıq indi paylaşıram ki, indi bəlkə yeni istifadəçilər olsun. Xəbər olmasın. Yəni passiv bir gəlirdir dostlar, yəni bu proqram. Biz burada nə edirik? Biz burada sadəcə olaraq şəkil paylaşırıq və paylaşılan şəkilləri ə, bəyənirik. Ha, hə, dostlar reklam çıxmışdı, ona görə videonu saxlamışdım. Və e, paylaşılan şəkilləri bəyənirik, kommentariya yazırıq və bizim şəkil paylaşdığımız şəkilləri də bəyənirlər, e, kommentarlara yazırlar və biz burdan pul qazanırıq. E, köhnə videoya baxmayanlar, lakin e, bilməz yəqin nə tərd proqramdır. Köhnə video baxanlar yəqin bilərlər nə tərd bu vaxta qədər istifadə elədiyim və paylaşdığım şəkillərdir bunlar. Bu köhnə şəkillərdir hamısı. İndi nümunə olaraq sizə bir şəkil göstərəcəm, yəni paylaşmağı göstərəcəm. Deməli bu bizim profilimizdir. Balansımda gördünüz kimi 63 sent var. Və yığılan pointda 13308-dir. Followlarım da, Follow da bunlardır. Hamsını göstərəcəm pul çəkməyi falan filan hamsını. Ana səhifəyə daxil oluruq, burada efkarəs. Bura bizim ana səhifəmizdir. Bildiyimiz copy Instagram. Təqib elədiyimiz insanların paylaşdığı məlumatlar şəkillər göstərir. Biz buradan like edirik. Hər like elədiyimizə görə e, bizə 50 <coughs> point verir. Yuxarıda bəyəndiyona vermədi. Yəqin donmuşdu. 80 verir. Biraz gecikər, internet zəifliyi ola bilər. Paylaşdığı şəkilləri biz burada like edirik və pul qazanırıq və reklam çıxa bilər dostlar. Yəni reklam da nəzərdə tutulur. Yəni bu reklamdan e, proqramı yaradan reklamı verir ki, bunlar da reklamdan pul qazanır. Ona görə də tez-tez qabamıza reklam çıxa bilər. Və mə gəlin sizə nümunə olaraq bir dənə şəkil göstərəm, ya yəni, paylaşma göstərəm. Deməli dostlar, profilimizdə pul işarəsi var burada. Pul işarəsinə basırıq. Burada istəsəniz qalerey ilə birbaşa yüklə bilərsiz. Bir də istəsəniz kamera ilə birbaşa çəkə bilərsiz. Məqaləyə bastım, belə bir şəkli yüklüyorum, yükləyəcəm yəni elə belə ə, sadə görünüşdə bir şəkildir. Qəşəngə görünüş var. Kontiniyə basıram. Və burdan istəsə siz etiket də qoya bilərsiniz aşağıda. Məsələn, nə etiket qoyaq? Məsələn, proqramın adını qoyaq qivy. Sonra qoyaq növbəti trend maksimum 4 dənə olmalıdı. Bu da yazdı aşağıda trend. Nə bilim Instagram falan yazaq. Instagram, bir də TikTok yazaq. Hə 4 dənə biz buradan yada odnat. # qoyduq yani. Hashtagımızı yerləşdirdik və e, şəkli yüklədik. Şəkli yükləndən sonra indi bizim şəkillərimizi, paylaşdığımız şəkillərimizi bəyənəcəklər. Biraz internet problemi vardı, yəni gözləyin. Ha, hə, dostlar, yüklənib artıq şəkillər. Məsbəğ internet zəifliyi var idi, ona görə ekrana belə xətt gəldi, yəni xəta gəldi. Görürsünüz, artıq şəkillərimiz yükləndi. Kommentar yazırlar, nə bilim, takip falan artırmaq üçün. Və biz bu paylaşdığımız şəkillərdən yığılan xallar burda görürsünüz. Məsələn, mən 13508 xalım var. Vaxtı right, daxil oluruq, burada da yazılıb, görürsüz. 10000 xal 1% Məsələn mən balansımda 13 min var. Mən bunu 10 minni dəyişib 1 sentini elə bil otaracağam mən balansıma. Olacaq balansım 64 sent. Balansınız nə qədər olur olsun, 10 min olsa 1 sent, 20 min olsa 2 sent, 50 min olsa 5 sent, 100 min olsa 50 sent. 1 milyon olsa 1 dollar, 1 milyard olsa 10 dollar, 10 milyard olsa 100 dollar. Yəni bu da ən asan üsulu mən sizə deyim dostlar. Siz bu yəni bu qədər Point-də bu qədər pul qazanmaq istəyirsinizsə, mən sizə məsləhətim siz çalışın referans gətirin. Referansa Türklər demiş, muazzam point verir, muazzam pul verir. İndi onu da göstərəcəm sizə. Daxil oluruq. Orta tərəfdə bir iki adam işarəsi var, o daxil oluruq. Baxın dostlar. Referansa 15000 coin verir bizə. Yəni ki, bu bax göstərdiyim puan 15000 puan verir. Təsəvvür edin, siz 10 dənə, 15 dənə referans gətirsəz, dostunuzu da tanışınızı dəvət eləsəz, özünüz də istifadə eləsəz siz bir həftə bəşə də bir burdan bir nə bilim 10 dollar qazan vəcili çıxara bilərsiz də yəni belə ciddi məşğul olursunuz. Yəni təkcə ən yaxşı burdan qazanmaq usulu dostlar referansdır. Mən sizə məsləhətim oldu. Mən də burdan linki kopyalayacam, videonu açım, mə bölümünə yerləşdirəcəm. Zəhmət olmasa mənim linkimə keçin ki, az da olsa bir şey qazandırmış olasınız mənə. Yəni belə burda axtarış bölməsinə daxil oluruq. Burda istəsəniz kiminsə adını axtara bilərsiniz. Tağlar görsənir, bir də postlar görsənir. Anında kimlərinə paylaşib bu postları görsənir. Buradan da yəni postlardan da ananı paylaşan şəkillər də gəlir, like eləyib, komment yaza bilərsiz. Onun da xeyri var. Nə təb xeyri var? Yəni ki, tagçi falan gəlir, bu şəkillərinizi bəyənirlər. Bu cəhətdən də sizə point gəlir. Həm siz bəyənəndə point gəlir, həm də onlar bəyənəndə point gəlir. Yəni iki tərəfə də şey var. Bir də ki, bu dedim sizə bir dəfə şəkil paylaş paylaşandan sonra artıq sizin ikinci şəkil paylaşmağa da haqq verir. Burada görürsüz, burada belə YouTube loqosu kimi belə forma görsənib burada deyir ki, bir dənə də gir reklam izlə, mən səs bir dənə də şəkil paylaşma haqqı verim. Üsul. Gün ərzində 2 dənə şəkil zətd belə paylaşma haqqı var, səhv eləmirəmsə. 2 dənə yox. Yəni mən bildiyimə görə dostlar belə olmalıdır bu. Yəni gün ərzində paylaşırsınız, məsələn. Bir dəfə mən başıma gəldi bu. Bir aradan bir 2 saat üst-üstə keçəndən sonra gir baxdım ki, gördüm gənə bu YouTube loqosu gənə burdadır. Gənəcə video izləyirdim, gənə bir şəkil paylaşma haqqı verdi. Bax belə fason bir şeylərdir dostlar bura. Təxminə başa düşsüz nə demək istəyirəm. Burada doldu işarəsi var. Burada da ölkəyə aid ölkənizi seçə bilərsiniz. Hansı ölkədə şəkillər paylaşılır, hansı ölkədə istifadə edilir. Onu var seçə bilərsiniz. Yəni bu da mesaj daşımadı, ortaqla orta, orta girmək istəmirəm. Yəni belə dostlar, edit profil var. Burdan profilinizi zəldə bilərsiniz. Yəni bu şəkildə sadə bir şeydir. Kopyaladığımız Instagram prosta sizi bezdirsə, reklam bezdirəcək. Yəni başqa keçsin. Belə. Yəni hər cür şey var burada. Qazanma üsulu var. Yəni sağ tərəfdə də pulış qarası var. Burada da yəni oyunlar oynayıb qəşəng yüksək şişə şey qazana bilərsiz. Gördünüz ki bura Adgam var, I of İran sorusu var, tapşoy var, nə bilim 20-nə 20 milyona qədər falan qazana bilərsiz. Vasın pul viş var. Anket doldur, nə bilim nə. Yəni belə dostlar, başqa diləcək bir şey qalmadı. Bir də bunu deyim sizə ki, gün ərzində burada 21-40 yazılıb. Məsələn mən Maksimum qədər qətənə şəkil bəyənmə haqqım var. Bunu 21-ni bəyənmişəm, geridə qalan da bəyənsəm artıq 40-40 olacaq, ikisi də əvvəl limitə çatmış olacam. Və burada bir statdan bir bir dənə şəkil paylaşma haqqı verir sizə. Orada da vaxt gedir ha. Bir statdan bir, bir şəkil paylaşma haqqı verir. Onun sağ tərəfində də adam işarəsinin altında 20-20 var. Bu da ki, gün ərzində siz 20 nəfərə takip ata bilərsiniz. Bu uldu işarəsi də, bu adam işarəsidir. Hər bir statdan bir bir dənə bir dənə artırır hər bir saatdan bir bir dənə artır. Yəni bir gün azada polnu bir günə nə biləmi 10 saatda, 15 saatda üş artıq şey olur də yəni dostluq üş tam qutarır. Dolu limit. Bu da aslı aslı dolduqsa girin bəyənin, dolduysa girin bəyənin. Yəni şərt törsüz burda təkcə bunu eləməklə qazanırsınız. Yox. Referans gətirsənsə siz çox qazanacaqsınız dostlar. Baya, əmin əmin olun yəni deyirəm mən. Referans gətirsə də daha çox qazanacaqsınız kent beləmə balansım 63 sentdir. Mən hələ çəkmək istəmirəm. Yəni pul da çəkməyə göstərəcəm indi. WhiteRava daxil oluruq. E, burada gördünüz kimi, istoryalarda kiminə qədər pul çəkib olar görsənir. 1 dollar 50 sent, hətta 3 dollar çəkən var. 3 dollardan sonra baxaq başqa görək nə var dostlar burada. Hətta mən bir dəfə görmüşdüm hələ 15 dollar çəkmişdilər burdan. 2 dollar çəkən var. Yəni əksəriyyət az məbləğ çəkir. Gördünüz kimi 2 dollar çəkin 1 dollar 72 sent. Yəni maksimum indiki hal bax şeydə 3 dollar. Amma mən gördüm ki 15 dollar, 20 dollar da çəkəndə olub. O da referansla gətirib eləyiblər, çoxusu el olub yəni. Belə dostlar başqa diləcək bir şey qalmadı. Yəni məncə gidin istifadə eləyin. Yəni hər referansa burdakı xaldan 10000 verir. O əslaf 15000. Dostunuzu, tanışınızı, nə bilim TikTok-da paylaşın, dostunuzu WhatsApp-da yazın, Instagram-da yazın. YouTube kanalınız varsa, kripto ilə məşğulsunuzsa YouTube-da paylaşın. Məbləğ fərqəsinə belə elan verin, məsələn, reklam pay verin. Oyunlar oynayaraq, pulsuz oyunlar oynayaraq siz qəşəng qazana bilərsiniz burda. Yəni uzun bir vaxtdan sonra istədim bu videonu paylaşım, çünki bilmian adamlar çoxdur. Bəzi kommentarlarda falan baxıram. Görürəm bəzi insanlar yazır ki, yeni video paylaşmırsan falan filan. İnşallah paylaşacağam yeni videolar gələcə, dostlar, işləyirəm, vaxtım olmur, ona görə üzr istəyirəm. Ona görə də az az gəlir, amma iş çalışacam. İki gündən bir video çək, video çəkim. Yaxşı olacaq inşallah. Kef eləyin. Girin, qazanın. Qaz vurun, qazan doldurun. Hongunuzun qazancı bol olsun. İstifadə edin, kef eləyin. Yatırmsız qazan istifadə etmək istəyirsizsə, videomuzda ən qədər fəlsət saytları var. Gəlin istifadə edin, baxın dostlar. Belə. Başqa deyilsə pişə qalmadı. Video da biraz uzun oldu. Üzərlə hesab eləyin. Yəni bir də onu deyim ki, dostlar, Buda şəkil paylaşma, paylaşmaq paylaşmaq istəyirsənsə belə maşın falan, yəni belə şəkillər paylaşın. Nə, nə məna da deyirəm? Çünki indi elə adamlar qız şəkil paylaşır. Üstüncə sözümə görə indi biraz bildizdə nə demək istəyirəm? O gəllər Instagramda şəkil screenshot eləyirlər. Bu bəzi qızdan şeylər var idi. Onlar paylaşdı. Yəni onları götürmür. Elə şəkillər götürmür. Yəni yəni belə tərbiyəsiz qız şəkilləri götürmür belə. Yəni normal belə şəkillər paylaşırsa məsələn belə normal şəkillər də, yəni maşın şəkli, maska ilə şəkil, nə bilirəm, mənzərə şəkli. Belə şəkil paylaşınıyan götürəcək. Yəni yenə də üzr istəyirəm xanimlərdən, bəylərdən. Yəni tərbiyəsiz qri şəkillər falan belə şeyləri qəbul eləmir, yəni. Belə şeydə sayt qəşəngdir. Belə sağ olun, sağlamat qalın. İnşallah gələn videoda görüşərik dostlar. Sağ olun.